Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve ala ehli beytihi tayyibine tahirine masumine mükerremin. سيما الحجة بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Dünənki söhbətimizdə, keçən söhbətimizdə qeyd elədi ki, insanlar adətən həyat və yaşayış haqqında düşünməklə ömür sürməyə başlayırlar. İnsanların çoxu üçün ən mühüm mövzu həyat mövzusudur, yaşayış mövzusudur. Bu mövzu insanları başqa mövzulardan daha çox maraqlandırır. Hər bir adam üçün fərqi yoxdur. Elmi səviyyəsi nə qədərdir, hansı ictimai mövqeyə sahibdir. İnsanların hamı üçün həyat mövzusu çox önəmli mövzudur. İnsanlar gecə gündüz öz həyatları haqqında düşünür. Necə eləyək ki, daha yaxşı yaşayaq? Necə eləyək ki, həyatdan daha çox ləzzət alaq? Necə eləyək ki, həyatda daha çox uğur qazanaq? İnsanları maraqlandıran suallar bulardır. Cəmatın çoxu fəlsəfi düşüncələrlə yaşamır, həyata başlamır. Allah şünaslıqdan başlayasan, ədalət, nübüvvət, imamət, məad, bu məsələləri açıqlayasan, təhlil eləyəsən, cəmat üçün həyat bunlardan ibarət deyil. Cəmatın çoxu bu düşüncələrə vaxt ayırmağa nə hövsələsi var, nə marağı var, nə istəyi var. Cəmatın çoxunu maraqlandıran budur ki, bu ömür ki mənə verilib, bu ömürdən maksimum ləzzət alayım, xoş yaşayayım, mənə ayrılan bu ömür payını keyflə yaşayayım, keyflə başa vurum, uğurlu adam olum, məsuliyyətli insan olum. Yəni, normal insan kimi yaşayayım bu həyatı. İnsanlar üçün ən maraqlı mövzu, ən vacib məsələ budur. Çox adam Allah şünas olmaqdan, insan şünas olmaqdan, belə deyək, daha əvvəl həyat şünas olmaq istəyir, həyatı öyrənmək istəyir, həyatda uğur qazanmağın yollarını öyrənmək istəyir. Hamı daha yaxşı yaşamaq haqqında düşünür, insanlar bu düşüncədədirlər. Və insanların bu yanaşması onu göstərir ki, həyat mövzusu öz-özlüyündə çox önəmli bir mövzudur, çox mühüm bir mövzudur və diqqətə layiq məsələdir. Biz adətən belə şeyləri qınayırıq ki, əsas insanlar bunu düşünməməlidir. Amma dünən dedim ki, bu düşüncəyə haqq qazandırmaq istəyirəm bugün ki, insanların haqqıdır bunu düşünmək. İnsanların həyata önəm verməsi onların haqqıdır. İnsanların həyatı keyfiyyətlə yaşamaq istəməsi onların haqqıdır. Onlar üçün təbii bir haldır və bu ətrafda danışmaq istəyirəm. Quran-ı Kərim də bu mövzuya geniş yer ayırır. Allah bu mövzuya geniş yer ayırır. Dedi ki, Allah da bir çox yerlərdə, Quranın bir çox yerlərində insanlar üçün mühüm mövzu olaraq bu mövzuya toxunur. Bu mövzudan çıxış eləyir. Və bəzi yerlərdə başlanğıc mövzuya çevrilir həyat mövzusu. Quran-ı Kərimə müraciət eləyər isə görərik ki, kilidi açar mövzulardan biridir həyat mövzusu. Yəni, başlanğıcda Allah bundan danışmağa başlayır. Allahın nəzərində də insanın həyatı çox önəmlidir. Allah nəzdində də insan həyatı, insan yaşayışı çox önəmli bir məsələdir, çox vacib bir məsələdir. Dünən işarə elədi, oxuduq daha doğrusu, Taha surəsində bir sıra ayələr oxuduq. Mən bir daha onun xülasəsini nəzər üzə çatdırmaq istəyirəm. Taha surəsində olan ayələrin xülasəsini
təkrar eləmək istəyirəm sizlər üçün. Allah Adəm əleyhissalamı cənnətdə yaratdı. Bu ayələrdə bu haqda danışılır. Adəmi cənnətdə yaratdı və yaradandan sonra cənnət həyatını tərifləməyə başlayır Adəm üçün. Cənnət həyatını tərifləməyə başlayır. Cənnət yaşayışının bu xüsusiyyətləri var. Dünən dedim deyə ərəbcəsini oxumuram sizlər üçün. Heç vaxt az qalmayacaqsan, Adəm əleyhissalama deyir. Heç vaxt susuz qalmayacaqsan. Heç vaxt çılpaq olmayacaqsan. Heç vaxt pənahsız qalmayacaqsan. Diqqətli ol, şeytan səni buradan çıxartmasın. Mənası nədir bu sözlərin? Mənası nədir? Yəni, yaradılışın başlanğıcında Allah insana cənnət həyatı haqqında danışır. Özdə hansı tərəflərindən? Maddi yönləri. Allah tərifləyir. Deyirsən, burada yiyəcəksən, az qalmayacaqsan, susuz qalmayacaqsan. Həmişə ki, sən üçün həyatı mövzu nədir? Həyatın özü. Allah başlayır insanın cənnətdəki həyatını tərif eləməyə. Həyatını tərif eləməyə. Özdə həyatın ən ibtidai mərhələsindən danışır. Yəni, yemək, içmək, geyinmək həyatın diriliyin ən ibtidai mərhələsidir. Ən ibtidai səviyyəsidir, aşağı səviyyəsidir. Çoxlarının din haqqında təsəvvürü budur ki, din həyata önəm vermir. Həyatı pis bir şey hesab edir. Çoxları elə düşünür ki, din həyat mövzusunu o qədər mənfi yanaşır ki, sonra toxunmaq istəmir. Dininki əsas zikirdir, duadır, namazdır, ibadətdir. Bu şeylərlə dinin işi yoxdur. Maraqlı deyil və ona görə də bu mövzuya toxunmur. Çoxu dini ləzzətli yaşayışın düşməni sayır. Dini. Çox adamın nəzərində din, yəni xoş yaşamağın düşməni, ləzzətli yaşamağın düşməni. Elə cəmaat elə düşünür ki, bəziləri din gəlir, müəyyən hökmlər gətirir, ağır-ağır əmrlər gətirir, qaydalar gətirir, qadağalar qoyur və insanın yaşayışını burnundan gətirir. Bəzilərinin dinə yanaşması budur. Qoymur da normal yaşamağa belə düşünür bəziləri din haqqında. Həyatla arası yoxdur dinin. Din gəlir, əlavə yük qoyur, deyir ki, sən bu həyatı haqda düşünmə, sənə filan işləri görmə, filan işləri gör. Elə düşünür ki, din həyatın qənimidir. Din həyatın düşmənidir. Çoxları belə düşünür. Amma baxın, görün, Allah nə qədər önəm verir, əhəmiyyət verir həyat mövzusuna. Ay insan, həyat sənin üçün önəmlidirsə, mən səni yaradanam, mənim üçün çox önəmlidir. Çünki mən səni sevirəm, sənin üçün yaratmışam bu dünyanı, ahirəti, hər şey sənin üçün yaratmışam. Sənin üçün həyat önəmlidirsə, mənim üçün qat-qat artıq önəmlidir. Sən elə bir yerdəsən ki, orada nə aclıq var, nə susuzluq var, nə çılpaqlıq var, yəni yaxşı vəziyyətdə yaşayacaqsan burada, fələ yuxricənnəkumə minəl cənnə. Ehtiyatlı ol ki, şeytan sizi buradan çıxartmasın. Bu gözəlliyə əl üzdən çıxmasın. Görürsən, necə qeydində qalır insanın həyatının. Deyir, bu neymətləri ki, saydın, diqqətli ol ki, şeytan səni buradan çıxartmasın və əlindən çıxmasın bu neymətlər. Fətəşqa. Əgər çıxartsa səni məşəqqətlərlə, sıxıntılarla üzləşəcəksən, çətinliklərlə üzləşəcəksən, elə ki, çıxmayasan buradan. Səni çıxartsa buradan məşəqqət, sıxıntılarla üzləşəcəksən, ağır olacaq vəziyyətin. Görsən, insanın keyfinin qeydinə qalır Allah. İnsanın keyf eləməsinin qeydinə qalır. Ki, ehtiyatda ol ki, bu keyf əlindən çıxmasın. Tövsiyələr eləyir ona. Sonra davam eləyir. Quran, Adəm şeytanın sözünə uyur, şeytanın sözünə baxır və cənnətdən çıxır, cənnətdən çıxır, yer üzünə gəlir. Özdə belə deyil ki, məsələn, bir günaha görə Allah Adəmi cənnətdən çıxardır, çıx get buradan. Yox, bilirsiniz, o necə bir izah oluna bilər. İnsan elə bir iş görür ki, ləyaqətini itirir orada qalmağa, orada qala bilmir, qalması mümkünsüz olur. Mümkünsüz olur. Yəni,
o işten sonra onun orada kalması mümkünsüz olur. Bu tenezzül labid olur. Labid olur. Çünkü Kur'an'da Adem'in ehvalatı çok derin ve geniş bir ehvalattı, geniş bir hadisedi. Remzi manalardan istifade olunur burada. Adem inir yere, düşür yere, Allah yine el seçmir hayat mövzusundan. Yine de hayat mövzusundan danışır. Deyir, indiki dünyaya getdiniz, indiki dünyaya getdiniz, hidayetim size çatacak. Benim hidayetim, ben sizi başsız koymamışam, yine sizinleyem. Hidayetim size çatacak ve kim benim hidayetime tabi olsa, hayatınız meşakkat ve sıkıntılı olmayacak, benim hidayetime tabi olsanız. Ve bakmayarak ki dünyadasınız, ama eğer bana kulak assanız, yaxşı olacak. Kulak asmasanız, benim dediğimi əməl eləməsiniz, demir siz cehenneme apararam. Əzab verəcəm sizə, belə demir. Deyir ki, وَمَنْ اَعْرَزَ عَنْ ذِكْرِي فَاِنَّ لَهُ مَعِيشَةً زَنْكَ Kim benim zikrimle, dinimle, peygamberimle üst çevirəcəksa, ona sıxıntılı hayat nəsib olacaq. Onun hayatı sıxıntılı olacaq. Əzab əziyyət içinde olacaq. Görün, hayat mövzusu Allah için ne kadar önemlidir. Cenneti vəsf edirdi, çalış burada qal. İndi ki qalmadın, günah elədin, düşdün aşağı, yenə də mən səndən əl çəkmirəm, nəzərim üstündədir. İndi sənə hidayət göndərəcəm ki, bu zaten əziyyətli olan dünya həyatında həyatı sənə yüngülləşdirim. Sən buna, bu hidayətə əməl eləyəcəksənsə, həyatın dünyada da olsa maksimum gözəl keçəcək ki, hazırlaşasan daha gözəl həyata. Bundan üz çevirsən, üz sevirsən mənim zikrimdən. Həyatın ağrı acısində keçəcək, görsən elə həyatdan danışır başdan ayağa. Deməli, Allah üçün nə qədər önəmlidir bizim həyatımız, nə qədər önəmlidir bizim həyatdan ləzzət almağımız. Amma biz başqa cür düşünmüşük, dini başqa cür qəbul eləmişik. Ana mövzu həyatdır bu ayələrdə. Ən önəmli mövzu bu ayələrdə həyat mövzusudur. Biz məşəqqətdə həyat yaşamamalıyıq. Din bizə bunu rəva bilmir. Allahın hidayətinin əsas məqsədlərindən biri bizi əzablı, acı həyatdan xilas eləməkdir. Hidayətə tabi olmaq insana rahat və xoş həyat bəxş eləməlidir. Birinci növbədə. Biz çox zaman dindən danışanda dəyər söz işlədirik. Dəyər sözü. Mən bilmirəm, dəyər sözünü tənqid eləmək istəmirəm. Amma niyə bu qədər çox bizim leksikonumuza gəlib düşüb? Bu mən bilmirəm ümumiyyətlə ki, bəzi sözlər var ki, niyə bu qədər biz onu çox işlədirik? Kim bizim dilimizə salıb bu sözləri? Hərçənd ki, yenə deyirəm, dəyər sözü yaxşı bir sözdür. Amma bilirsiniz, bəzən o qədər dəyər deyirik. Məsələn, din, əxlaqi dəyərlər, mənəvi dəyərlər deyirik. Dəyər haqqında yanlış bir ön zehniyyət formalaşır bizdə, yanlış düşüncə formalaşır bizdə. Yəni, belə bir təsəvvür var, şuuraltıdadır bu. Bir var, pragmatik həyat, qayda qanunları, uğur qazanmaq yolları, insanlar yaşayır həyatda, uğur qazanır, müvəffəqiyyət əldə edir. Bir də var, dəyərlər sistemləri ki, onlar da həyatda olsalar yaxşıdır. Dəyərlər də olsa yaxşıdır. Amma məsələ tam əksinədir. Məsələ tam əksinədir. Bu dəyərlər mücərrət məfhumlar deyil. Ki, həyatın yanında olsa yaxşıdır. Din deyir ki, bu dəyərlər olsa həyatda uğur var, ləzzət var, keyf var, müvəffəqiyyət var. Bu dəyərlər olmasa həyatda uğur qazanmaq mümkün deyil. Yəni, din hansısa mücərrət dəyərlər toplusu deyil ki, bir var həyat və onun qayda qanunları, bir də var dəyərlər ki, yaxşı olar ki, bu dəyərlər də olsun həyatda. Bu düşüncə səhv düşüncədir. Din deyir ki, mənim dediyim olmasa onun ilk ziyanı bu olacaq ki, həyat burnundan gələcək. Fərqi yoxdur, sənin pulun var, yoxdur. Fərqin yoxdur, fərqi yoxdur, sən... Maddi vəziyyətin nədir, fərqi yoxdur, vəzifən var, yoxdur, yoxdur. Əgər mənim göstərişlərimə tabi olmasan, həyat məşəqqətdə olacaq sənin üçün. Məşəqqət deyəndə ancaq o deməkdir ki, maddi əziyyət çəkəcəksən. Yəni, həyat yaşayış burnundan gələcək.
sıkıntılı geçecek senin için. Daxili sıkıntı olacak. Ya zahiri sıkıntı olacak. Həm daxili, həm xarici sıkıntıların hamısı bunlara əməl eləməməyin nəticəsidir. Din deyir ki, mənim göstərişlərimə əməl elə ki, riayət elə ki, həyat sənin üçün ləzzətli olsun, uğurlu olsun, nizamlı olsun. Həyatda uğurlar əldə edəsən, müvəffəqiyyətlər qazanasan. Din deyir ki, bunlarsız yaşaya bilməcəksən mənim göstərişlərim olmadan. Allah deyir, yaşaya bilməcəksən, keyf eləyə bilməcəksən. Dinin bütün göstərişlərinin insan həyatına, onun ləzzətinin artmasına birbaşa təsiri var. Din insanın həyatının keyfiyyətini artırmalıdır və onun həyatdan bəhrəsini artırmalıdır. Ən mənəvi əməllərdən biri namazdır. Namaz. Əs-salatu amududdin. Namaz dinin sütunudur. Dinin sütunudur. Bu dinin sütununun həyatımıza nə təsiri var? Namaz ancaq dinin sütunudur. Ümumiyyətlə, din və həyat fərqli-fərqli şeylərdir ki, bir şey dinin sütunudursa, onun elə həyata da aidiyyəti var bəlkə. Namaz dinin sütunudur. Hədis namaz haqqında. Əs-salatu rahatun fil bədən. Namaz bədənin, cismin rahatlığı deməkdir. Biz deyirik, bundan danışma, irfandan danış. Namazın meyraç tərəfindən danış. Bu namaz bədənə nə edir, nə rahatlıq verir, bunun nə əhəmiyyəti var, nə önəmi var. Dinə, ümumiyyətlə, din üçün maraqlıdırmı ki, bədənə namaz nə edir? Dinin işi elə ancaq meyraclandır. Bədən üçün namazın, həyat üçün namazın faydası nədir? O haqda danışmır. Namazın dünyəvi faydaları haqda bir dəfə danışasan ki, namaz həyatda nə edir, hansı nizamı yaradır, namazı insan hər gün vaxtında qılsa, nə qədər ləzzəti artar həyatdan, nə qədər nizamlı olar. Namazı vaxtında qılan adamların üzünə gözünə baxın, əgər ağlı başındadırsa, ağlı başında deyilsə heç, ağlı başındadır və namazını vaxtında qılırsa, baxın onların həyatda şadlığı hamıdan çoxdur, başqalarından daha fərqlidir. Az adam xəbərdardır. Namazın bu tərəfindən danışsan, deyir, Ramazan aydı, mənəvi mövzulardan danış, eşqdən danış, dünən dediyim kimi. Bu şeylərin heyfdir bu barədə danışmaq. Peyğəmbər danışır amma, Peyğəmbər hər tərəfindən danışır. Demirəm, ən axır məqsədi namazın bədən rahatlığıdır, bunu demirəm. Qətiyyən belə deyil. Amma bədəni rahat eləmək də az iş deyil. İnsanın həyatını rahatçılığa gətirir, çıxardır deyin ki, insan həyatdan ləzzət alsın və o bu ləzzəti ona bəxş eləyən Allaha yönəlsin. Ləzzətlə yönəlsin. Həyatdan ləzzət almayan adam ibadəti ürəklə eləyə bilməz. Allaha ürəklə şükür eləyə bilməz. O adam ki, həyatdan ləzzət alır, həyatı keyf içində yaşayır, o adam keyflə də gedir Allaha ibadət eləyir. Ki, minnətdaram ilahi, bu gözəlliklərə görə. Bir də var, narazı, sıxıntı içində, zariyə-zariyə gedir, onun ibadəti nə olacaq? Həyatın keyfiyyəti insanın ibadətinə bilavasitə təsir göstərir. Gecə namazı haqqında yaxud danışaq. Gecə namazı da irfanın zirvəsidir, mənəviyyatın zirvəsidir. Ələl-əsəlam buyurur, qiyamul-leyl məsəhhətul-bədən. Gecə namazı bədənin salamatlığıdır. Gecə ibadət eləyən adam, hər gün gecənin o saatında duran adam, dinin o hökmlərinə əməl eləyən insan cismani baxımdan sağlam və gözəl əhval ruhiyyədədir. Biz inana bilmirik ki, gecə namazı bizim məsələn sağlamlığımıza faydalı ola bilər. Bizim dinə baxışlarımız belə deyil. Bizim dindən ümumiyyətlə bu gözləntimiz yoxdur ki, din gəlsin bizə həyatda nəsə gözəlliklər bəxş eləsin. Canımızı salamat eləsin. Biz elə bilirik, din bizim canımızla işi yoxdur. Din gəlsin, bizim dünyamızı abad eləsin. Biz elə bilirik, din bizim dünyamızı əlimizdən almağa gəlib.
Gəlib çatacaq o hədislərə, ayələrə ki, dünyanın dəyərsizliyi deyilir. Onu çalışacaq izah eləyək ki, o nə deməkdir. O demək deyil ki, din gəlib bizi həyatı burnumuzdan gətirsin, dünya həyatını, canımızın sağlamlığının qaydına qalmasın. Yəni, bunların əks mövqeyində deyansın bunlara. Din bu deyil. Biz bilmirik ki, dünyada rahat yaşamaq üçün, zövqlə yaşamaq üçün dinə ehtiyacımız var. Və din də bunların yolunu bizə göstərir ilk növbədə, sonra başqa məsələlərə gedir, toxunur. Və əslində, dindən başqa heç bir məktəb ləzzətli yaşayışı dünyada təmin edə bilməz. Ləzzətli yaşayışı. Bunu biz bilmirik, biz inanmırıq. Bu hayatın yaradanı Allahdır, bizim yaradanımız Allahdır. Hər şeyin düzünü, qaydasını, qanunu ən gözəl şəkildə o bilir, o yol göstərir bizə ki, necə yaşa ki, uğur qazanasan. O göstərir yolu. İnsanı elə kef üçün yaradıb. Başqa nə üçün yaradıb ki? Mən kef sözünü qəsdən işlədirəm. Çünki bizim dilimizdə, bizim fikrimizdə kef dünya pərəstlərin sözüdür. Deyək, etdi bir kef elədir, dindar gərək belə eləməz. O kefi başqa şeydə görür, o başqa məsələ. Onun keyfi keyf deyil, o başqa məsələ. Amma elə keyf sözü insana aiddir. İnsan keyf eləmək istəyir. Bu insanın haqqıdır və din nəinki bu haqqı tanıyır. Din bu keyfin keşiyində deyanır ki, insan keyf eləsin, keyf içində yaşasın. Keyfinə heç bir şey necə deyirlər, soğan doğramasın. Keyfini xarab eləməsin. Keyf günahkarların sözü deyil. Dinin birbaşa keyflə əlaqəsi var. Bəzilə elə bilir ki, din keyfin düşmənidir. Din keyfin düşmənidir. Bütün bunlar müqəddimədir. İstəyirəm söhbətin ikinci günündə, ki bugün ikinci günüdür, bir daha bu mövzunu niyə seçdiyimə işarə edeyim. Bir daha toxunum ki, niyə görə mən bu mövzunu seçmişəm? Məqsədim nədir mənim bu mövzunu seçməkdə? Məqsədim nədir? Mühüm hədəfim bundan ibarətdir. Səhv düşüncələri islah eləmək, səhv yanaşmaları düzəltmək. Tarix boyu insanlar din həyat mövzusunda səhv düşüncədə olublar, səhv mövqədə olublar. Belə təqdim olunub ki, din ləzzətli, gözəl həyatın düşmənidir. Din ağır məsuliyyət yükündən başqa bir şey deyil. Cəmaat keyflə yaşayır, din gəlir burdan mane olur. Deyir ki, oruç tut, namaz qıl, filan elə, filan elə, filan elə, yaşayışı burnundan tökür. Cəmaatın düşüncəsi budur. Cəmaatın təsəvvürü budur. Bu yandan da şeytan da belə təqdim eləməyə çalışır dini. Və şeytana xidmət eləyənlərin çoxu da belə təqdim eləmək istəyir dini. Dindarı məsxərə elə, ələ sal, biri də məsələn, dinin bu müsbət tərəflərindən yazanda fikir verirsən, danışanda. O saat məsxərə elə, ələ sal, gözdən sal, qara gündə göstər, yaman gündə göstər. Heç bir uğursuz, uğur əldə eləməyən adamlar, qara güruhçu, dar düşüncəli, həyatı yaşamağın yollarını bilməyən, qaydalarını bilməyən. Belə dindar təsəvvürü yarat və bəzi dindarlar da buna kömək eləsin bu fikrin yaranmasına. Belə doğrudan da zəmin yaratsın ki, belə də elə doğrudan da. Din haqda bu yanlış təsəvvürü biz dəyişməyincə, din haqqında bu yanlış təsəvvürü dəyişməyincə insanlar dinə gəlməyəcək. Kütləvi dünya səviyyəsində. Biz ki, bu iddiada yox, dinimiz ümum bəşəridir. Ümum bəşəri dini bu şəkildə təqdim eləyə bilməsək, mən strateji hədəf haqqında danışıram Ramazan ayında, strateji hədəf. İkinci yol mən tanımıram insanları dinə dəvət eləməyin. İkinci yol. Bunu mən deməkdə məqsədim özümü qabartmaq deyil. Bilirsiniz, nəyimiz də olmasa ki, biz belə bir nə elm, nə əməl, nə təqva sahibi deyil, amma təbliğatın təcrübəsi var. Və bir neçədən də kitablar oxumuşuq. Dünyada da hansı proseslər gedir, az çox xəbərimiz var. Və bütün bunları təhlil elədikdən sonra mən şəxsən bu nəticəyə gəlirəm ki, din həyat münasibətləri düzəlməsə, din həyatı gözəlləşdirməsə, həyatı zərurətə çevrilməsə, insanlar dinə gəlməyəcək. Sən nə qədər tohid haqqında, Allah şünaslıq haqqında fəlsəfi bəhslər, sən heç dinləyən olmayacaq.
Cemaat yaşamak istiyor. Fürsat verilip tələsir ki bu hayatını düzelsin. Sen de deysen ey insan Allah bizi falan şey için yaradı. Başlayırsan nəzəri nəzəri mövzular. Heç o sənə qulaq asmır. Ona lazım değil o mövzular. Ona lazım değil. Mən demirəm bu mövzularda danışılmasın. Her sahənin alimleri var, kitablar var, yazılmalıdır, dəlil, fəlsəfə sahəsində inkişaf eləməlidir. Her sahə inkişaf eləməlidir öz yerində. Dinin təqdimatında prioritet istiqamətdən danışıram. Əsas istiqamətdən danışıram ki, din yalnız bu yolla dünyaya tanına bilər. Qalan şeylər buna yardımcı ola bilər. Bu təsəvvürü dəyişmək məqsədimiz var Ramazan ayının bu söhbətlərində. Xeyli insan var ki dindar deyil, namaz qılan deyil, dindar deyil ümumiyyətlə. Nizam intizamlı, uğurlu insandır. Baxırsan, görürsən namaz qılmır, dindar deyil. Namaz qılmır, dindar deyil demək deyil. Yəni namaz qılmır və yaxud heç dini qəbul eləmir. Yaxşı dərs oxuyurlar, yaxşı dərs deyirlər, yaxşı iş adamlarıdır, yaxşı müvəffəq insanlardır, aram insanlardır. Əxlaqi məsələlərə mən bilərəkdən toxunmuram. Çünki çox vaxt biz elə fikirləşirik ki, dinin görə dinə yararlı adam kimdir, o saat əxlaqına baxırıq. Ki filan filan, o öz yerində. Ona o qədər çox baxmışıq ki, indi istəyirəm başqa şeylərə baxaq. Mən başqa yönlən insana baxıram. Bəzilərinə baxırsan nizamlı, intizamlı, müvəffəq, dərs oxuyan, yaxşı dərs deyən, həyatda uğur qazanan insanlar, dəqiq adamlar, amma dindar deyirlər. Deməli, səhv təsəvvürdədirlər din barədə. Yoxsa dinə elə belə adamlar uyğundur. Din təsəvvür eləyir nə qədər məzlumdur. Dinə ən çox kim uyğundur? Nizamlı, intizamlı, müvəffəq, səviyyəli, savadlı, ağıllı, ziyalı insanlar. Dinə bunlar uyğundur. Dinin mahiyyəti belədir ki, baxaq cəmaatın içində dinə kim uyğundur ki, bu dinlə əlaqəsi yaxşı olsun? Bu insanlar. Bu insanlar. Bəs bu insanlar dinə uyğundursa dinə niyə gəlmir? Deməli, din haqqında təsəvvür səhvdir. Deməli, din haqqında təsəvvür səhvdir. Dinə elə belə adamlar lazımdır. Laf loru dildə deyim. Din ölür belə adamlar üçün. Din ölür belə adamlar üçün. O adamlar ki, uğurlu, müvəffəq, nizamlı, intizamlı, inkişaf eləmiş, ağıllı, ziyalı insanlardır. Ziyalı o mənada yox, təkcə kitab oxuyub. Adam var, məsələn, kənddə yaşayır, avamda amma ziyalıdır, ağıllı, müdrişdir. Bəziləri də ki, təhsil almış, təhsil. Yəni, bütün bu səviyyəliliklə bağlı insanların zehnində nə var? Din onların hamısının dostu. Deyim, mən sənin kimi adam üçün ölürəm, gəl, məni qəbul elə, kömək eləyin, bu uğurları biraz da artır. Biraz da uğurlu ol, biraz da müvəffəq ol. Din deyir ki, mən elə əsas istəyim budur ki, səni bu uğurlara çatdırım. O qədər vəziyyət çətindir ki, mən danışa-danışa buradan əziyyət çəkirəm. Əziyyət çəkirəm, bilirsiniz, səhv başa düşülməkdən. Əziyyət çəkirəm bundan ki, məni qırağda dinləyənlər deyəcək ki, bu özündən təzə din düzəldib, dini təmizə çıxartmaq istəyir. Amma vallahi belədir, vallahi belədir. Da and içməyə qalıb bizim işimiz. Başqa cür izah eləyə bilmirik. Başqa cür başa sala bilmirik. Din deyir, uğurlu adamsan, mənim adamımsan. Gəl, uğuru daha da artıraq bir yerdə. Nizam intizamı daha da artıraq. Daha da uğur qazanma yollarını sənə müəyyən eləyim, göstərim. Bu adamlar dinə gəlmirsə, deməli, din öz yerini tutmayıb cəmiyyətdə. Din haqda səhv təsəvvürdədirlər. Yoxsa din elə onlara lazımdır. Təkcə dindən uzaq adamlar yox. Dindarlar da din haqqında yanlış düşüncədədirlər. Məsələn, dindar adam, başlayın, mən deyəsən, çox yoruram sizi, bu mövzuya girişdir, bunları səbirlə dinləməyinizi xahiş edirəm sizdən ki, sonra getdiyizə işimiz biraz asanlaşsın. Dindar adamdır, əqidəsi yerindədir, namazı yerindədir, orucu yerindədir, Allahın əmrlərinə itaat edir, amma uğurlu, müvəffəq həyat yaşamır. Bu adam yanlış düşüncədə deyil din barədə. Bu adamın dinində nəsə problem var. Mümkün deyil. Mümkün deyil. İnsan yaxşı dindar olsun, həyatı uğursuz olsun. Həyatı uğursuz olsun, mümkün deyil. Bu elə düşünür ki, din gəlib 5-10 dənə göstəriş verib buna, həyatla, uğurla işi yoxdur. Və
Hətta faciəlisi bundadır ki, bu dindar ki dinə əməl eləmədiyinə görə uğursuzdur, bu uğursuzluqlarını Allahın xüsusi təqdiri ilə əlaqələndirir, özünü də şişirdir ki, mən gör dindaram deyə belə imtihanlarca, heç birim, sən dinə düz əməl eləməmsən, maddi sıxıntıların bir çoxu sənin dinə əməl eləməməyin nəticəsidir. Problemlərin bir çoxu sənin dinə əməl eləməməyin nəticəsidir. Sən onda get kökünü axtar, yoxsa ki sən gəlirsən əksinə bu uğursuzluqlar özün üçün bir fəzilət sayırsan, onunla da hələ fəxr edirsən, bu çox yanlış düşüncədir. Çox uğursuzluqlarımız həyatda dinə əməl eləməməyimizin nəticəsidir. Amma çox əksinə düşünür. Elə bilir ki, adam dinə gələndə uğursuzluqları artır, bədbəxtliyi artır, daha da bədbəxt olur. Din adama ahirət verir, dünyanı cəhənnəm eləmək hesabına. Bəzilər belə düşünür. Valla belə düşünür. Din adama ahirət verir, dünyanı cəhənnəm eləmək hesabına. 5 dəqiqə qoymur yaşamağa. Nə var, nə var? Orada hələ bilinmir nə verəcək. Burada həyatı burnumuzdan tökür. Valla cəmatın çoxu bu düşüncədədir. Bir qismi bu düşüncədədir. İndi bəziləri hörmət eləyir, danışmır. Elə namaz qılanların içində. İndi oturub danışdırsan, ürəyinin sözünü açsa, deyərəm, valla düz deyirsən. Elə belə də indi tutmuşuq da oruc yayın cır hazır istisində oruc tutmuşuq. Sən də qoymursan çıxaq gedə evimizə. Bir saat da danışırsan. Yəni bax belədir. Da indi məcburuq da cənnət üçün gərək əzab əziyyət çəkək dünyada ki cənnətə gedək. Keçən il bir qədər danışmışam bu barədə. Bu il də qismət olsa inşallah danışacaq. Bu səhv düşüncələr islah olunsa, inanın ki din tərəfdarlarının sayı çoxalacaq. O qədər çox alacaq ki, dünyanın insanlarının çoxu din tərəfdarı olacaq. Dinə üst tutacaq. Din çox adam cəzb eləyəcək. Yoxsa biri, bax, bir dənə təsəvvür eləyin, bax, izah eləmək istəyirəm də sizə vəziyyətin belə olmasını. Bir dəstə, bir adam müvəffəq, uğurlu adamdır. Səhər evindən çıxır, işə gedir. Uğur qazanıb, nizamlı, intizamlı, həyatı qaydasında qanında keçir, gör bir tində də bir dəstə oturub, bədbəxt adamlar axirətdən danışır, məsələn. Özlərinə təsəlli verirlər, hədislər danışırlar, mücərrət-mücərrət dəyərlərdən danışırlar. Bu gedir, öz normal həyatını yaşayır, həyatını müxtəlif sahələrini inkişaf elətdirir, uğurlarını artırır, səviyyəsini artırır. Demirəmi, vəziyyət belə düşür Allaha. Dindarların içində kifayət qədər günü gündən artır başqa fərqli insanların sayı. Mən təsəvvür elindirəm belə olsa ki, biraz da buna oxşar vəziyyət var. Amma şükür Allaha ki, ürək açan hallar da var ki, o barada da inşallah danışarıq qismət olsun. Amma bu din kimin dərdinə dəyə bilər? Bu adam deyir, mən gedirəm, yaşayıram, öz həyatda uğur, müvəffəqiyyət əldə edirəm. Xoş yaşayıram, bunlar oturublar, hansısa dəyərlərdən danışırlar, ahirət fəzilətlərinə bekar-bekar adamlar deyən. Əllərindən başqa iş gəlmir, özlərini bu işlərlə məşğul ediblər. Dinin hər hökmü həyatı səhmana salır, ləzzətimizi artırır. Oruc bir şeydən məhrum edirsə bizi, 100 dəfə artıq ləzzət bəxş edir. Elə o maddi neymətlərdən ləzzətimizin həddini artırır. Nə qədər ləzzət alırıq? Orucdan sonra ki, oruc tutursan, sənin təzdən maddi neymətlərdən, maddi süfrədən aldığın ləzzət, iftar süfrəsinin maddi ləzzətini təsəvvür edin. Heç bir dünya pərəst adam oturub elə ləzzət ala bilməz süfrədən. Süfrədən danışam, zikirdən yox. Oruc tutursan, otursan sonra süfrənin kənarına. Elə maddi ləzzət var, otursan, danışırsan, o yeməklər, neymətlər başqa cür görünür adamın gözünə. Onun elə maddi ləzzəti başqadır. Sumu təsihu, Peyğəmbər buyurur. Oruç tutun, sağlam olun. Həm də canınız sağlam olsun. Əhval ruhiyyəviz yüksək olsun. Adam oruç tutması əlavə yük deyil, çətin həyatı yüngülləşdirmək üçün göstərişlərdir. Çətin həyata məna qatmaq üçün. Burada bir qədər çətin hökmlər gətirir, amma nəticədə ki, çətin həyatdır maddi həyat, onun xeyli hissəsini asanlaşdırır sənin üçün, səni gücləndirməklə. Ona görə sıxıntılardan qurtarmaq üçündür bizim oruc. Oruc bizə sıxıntı yaşatmaq üçün deyil, sıxıntılardan qurtarmaq üçündür, sıxıntıları yüngülləşdirmək üçündür. Çünki oruc bizi gücləndirir, biz gücləndikcə sıxıntılarımız azalır və keyfimiz çoxalır yaşayışdan.
Eğer səhv, mən sözümü yavaş yavaş yekunlaştıracağım. Yazdığım kadar danışabilirim, vaxt çok gelir. Eğer səhv düşünceler düzelse, din cemiyette statusunu değişecek. Din səviyyə göstericisi olacak bir gün. Din müasirliği göstericisi olacak. Kimsə bəlkə də ola bilər mənim sözümü məsxərə ilə qəbul eləsin, amma bu olacaq, qaçılmazdı. Qaçılmazdı. Yalandan müasir görüntü yaratmaq yox. Bəzi adamlar var ki, dinini qayçılayır, dəyişir ki, müasir görsənsin. Natamamlıq kompleksi var, yalandan özünü müasir dindar kimi yox. Din elə inkişafın mənbəyidir, müasirliyin mənbəyidir, yeganə təminatçısıdır. Görüntüdən danışmıram. Baxış dəyişsə, dindən gözlənti başqa olacaq. Və dindən uzaq adamlar daha çox cəlb olunacaq dinə. Çünki dindarlar daha çox zövq alacaq həyatdan. Bəziləri səhv düşünür deyə dindarlıq məşəqqət də olar üçün Allahın boynuna da minnət qoyurlar. Namazları belədir. İlahi, mən gəldim dinə, çox ləzzətləri özümə haram elədim, dünyamdan keçdim sənə görə, filan filan. Sən demə Allah buna borcluymuş. Sən mənə din göndərdin, mən nə qədər şeydən ləzzətdən sənin üçün başlayır sadalamağa, mən filan ləzzətdən filan dünyamdan keçdim sənin üçün və s. və s. və s. Bu bir yanaşmadır, amma əksin olmalıdır. İlahi, sən dini göndərdin, mən həyatda uğur qazandım, həyatda ləzzətim artdı, keyfim artdı, mən sənə minnətdaram, mən sənə minnətdaram, təşəkkür edirəm ki, belə gözəllikdə həyat mənə bəxş eləmişsən, belə gözəllikdə din mənə bəxş eləmişsən. İki tərs təfəkkürə bax. Dini göndərdim, bədbəxt oldum sənə görə, da indi göndərdim də, bədbəxt oldum da. Həm göndərdim, həm bədbəxt oldum. Mən, hədə çox sağ ol. Bu belə şükür ki, minnət var onun içində. Bir də var ki, həyatdan o qədər ləzzət alır, zövq alır, keyf eləyir ki, deyir, İlahi minnətdaram, nə yaxşı göndərdim, insan kimi yaşadım, keyfim artdı, ləzzətim artdı. Onun şükürü hara, bunun ibadəti hara. Ona görə deyirəm ki, elə mənəviyyat orucluqda bu mövzunu təsadüfən seçməmişəm. Biz həyatdan ləzzət alsaq, orucdan ləzzətimiz artacaq, gecə namazından ləzzətimiz artacaq. Biz şövqlə bu həyata minnətdarlıq eləmək üçün gecə yuxudan oyanacaq ki, İlahi, nə gözəl həyat vermişsən mənə, mən sənə minnətdaram. Ləzzətlə durub ibadət eləcək, münacatımızın şövqü artacaq. Ona görə həyatla din bir-birinə sıx bağlı mövzulardır. Görürsünüz, nə qədər mənəvi mövzulardır eyni zamanda maddi olmaqla yanaşı. Bizim Avropaya sözümüz budur. Bilirsiniz nədir? Bizim sözümüz budur ki, biz sizin inkişafınızı bəyənmirik. Din daha yaxşı inkişaf verir bizə. Verə bilər. Düzdür, verməyib. Problem bundadır ki, göstərə bilmirik. Amma nəzəriyyəsini deyə bilərik. Onlar belə düşüncədədirlər ki, biz məcbur olduq dindən imtina elədi Avropa. Dindən imtina elədi ki, inkişaf eləyə düz deyirlər. Amma biz onlara deməliyik ki, sizin imtina etdiyiniz din deyildi. O din ki, tormozlayıcı bir faktor olmuşdu. Bütün inkişafınızın qabağını alırdı. O elə din deyildi. O dinsizliydi, din libasındaydı. Elə o dinini atmaqda yaxşı elədiniz siz. Və biz də onu demək istəyirik ki, din sayəsində elə bir inkişafa qədəm qoya bilən insanlıq ki, sizin inkişafınız onun yanında heç nədir və bizim gözlədiyimiz cəmiyyətdə elə də olacaq. Düzdür, bir dənə eybimiz budur ki, biz hələ onun praktiki konsepsiyasını təqdim edə bilmirik. Amma indi başlayırıq da, hələ məsciddən başlayaq, hələ danışaq, burada ziyalı gənclər var, düşünsün, oxusun, yazsın bu mövzuda. Yavaş-yavaş görərsən ki, vəziyyət dəyişər. Məsələ həll olunar. İki dənə dəstə yaradıblar müsəlmanların içində. Bir realist, müsəlman cəmiyyətlərində yəni, bir realist düşüncəli, pragmatik düşüncəli insanlar, bunlar dinsizdir, təbii. Çünki din bunları yaşamağa qoymur. Bir də ki, xəyalpərəst, ideyapərəst, belə deyək, real həyatdan uzaq olan, başını utopik ideyalarla dolduran dindar toplusu. İki dəstə insan. Bəzilərim, yəni, dəyər dalıca getmək istəyirsənsə, din tərəfə get, o dəyər ki, heç nəyə lazım deyil. Uğur qazanmaq istəyirsənsə, dinsiz ol, ateist ol ki, həyatda uğur qazanasan. Konflikt yaradıblar. Bir dəstə din tərəfdarı, bir dəstə həyat tərəfdarı. Cəmiyyətdə bu iki dəstə arasında konflikt yaradıblar. Bu sözümü bitirirəm, ciddi yanlışlıqdır, bu ciddi səhvdir, bu səhvi biz düzəltməliyik. Elə bir vəziyyət olmalı ki, valideyn istəsə ki, oğlu ali məktəbə qəbul olunsun, əlindən tutub məscidə aparsın, desin bu getsin, ibadət eləsin ki, görürəm ki, bu məscidə gələnlərin
Hamısı uğurlu adamlardı, təhsil almış adamlardı, gedirlər imtihan verirlər, yaxşı qiymət alırlar. Uşaq əlindən tutub aparmalıdır məscidə ki, bunu bu arzu deyil, bu din babı statusu olmalıdır. Amma səhv düşüncəyə baxın, dəyər istəyirsənsə məscidə ged, uğur istəyirsənsə dinsiz ol, uğur qazanmaq üçün. Bu belə bir düşüncədədir insanların çoxu. Sözümü bitirirəm. Yazdığım fikirlər qalsın, gələn dəfədə inşallah toxunar o mövzuya. Görün ki, mən bunu yaxınlarda bu hədisi demişdim, bu hədis haqqında yaxınlarda danışmışdım. Samiri, bilirsiniz də Samiri, Bəni İsrail qövmünü buzova ibadət etdirən bir adamdır. Bəni İsrail qövmü 100 illərlə Musanı gözləyirdi ki, bəlalardan qutarsın. Çox ağır az içindəydi. Həzrəti Musanın intizarındaydılar. Çox dualar eləmişdilər ki, Allah Musanı onlara yetirsin. Allah Həzrəti Musanı onlara verdi. Nə qədər möcüzələr, yerdən çeşmələr qaynadı. Dedilər, bir azdır, 12 dənə oldu. Ondan faydalandılar. Göydən neymətlər yağdı onların başına. Dəniz parçalandı, nə bilim, nə qədər onlara Allah bərəkət nazil elədi, həyatlarını abad elədi, həyatlarını din vasitəsilə. Quranda danışılır, baxa bilər. Onların maddi neymətləri haqqında danışılır, din vasitəsilə. Həzrəti Musa dünyalarını abad elədi, mənəviyyat sahib elədi, eyni zamanda keyf içində dünyada cənnət düzəltdi onlar üçün, Bəni İsrail üçün. Belədir, Quranda danışır bu barədə. Göründü bu Samiri kimdir ki, onları buzov pərəst elədi. Musa aleyhisselam dağa getməklə bir buzov düzəltdi və qəribə bir səs çıxartdı buzov. Allah da biraz rəvaz verdi ona. Yəni, görək də bu imtihanına çəksin cəmat. Qəribə səs çıxartdı filan, ona iman gətirdilər. Onun hadisəsini bilirsiniz. Həzrət Peyğəmbərdən də var, Həzrəti Əli aleyhisselamdan da hədislər var ki, bu ümmətin də Samiriləri var. Samiriləri var. Bilirsiniz kimi misal çəkir? Həsən Bəsrini. Həsən Bəsri kimdir? Həsən Bəsri dinsiz adam deyir, arif. Dırnaq arası arif. Amma bir sansı ariflərdən deyir, dünyanı verin, qoyun, getsin, gəlin, gedək mənəviyyatla məşğul, Allah zikirlə, dua ilə, ibadətlə. Dünya bizliyi deyil. Dünya qoy elə əhlinə qismət olsun, kafirlərə qismət olsun. Biz abidüyü, zahidüyü, ibadət. Allahın Peyğəmbəri və İmam Əli əleyhissalam deyir ki, bu ümmətin samirisidir. Yəni, bu çox təhlükəli düşüncədir. Həyatı dindən alsın, həyata müdaxilə eləməyən irfan buzov pərəstidir. Buzova istahiş eləmək qədər təhlükəlidir. Buzov pərəst, bu ümmətin buzov pərəsti bilirsiniz də kimdir, gördünüz kimdir. O adam yox ki, dinsizdir, cəmatı dinsizliyə dəvət eləyir. Xeyr, o adam ki, arifdir, zahiddir, amma deyir, dünya ilə işiniz olmasın. Dünyanı verin kafirlərə, biz mənəviyyat əhlüyü, meyraz əhlüyü, eşq əhlüyü, oturaq eşqdən danışaq filan. Peyğəmbər də Həzrət Əli Əleyhissalam deyir ki, bunlar təhlükəlidir. Və buna rəvaz verirlər ki, din bu şəkildə cəmiyyətdə təqdim olunsun. Bir din ki, bizim dünyamızı abad eləmir, qiyamətdə soruşulacaq bizdən. Sözümü bu cümlə ilə də bitirirəm. Qiyamətdə bizdən soruşulacaq. Dinin dünyova nə fayda verdi? Bu suala cavab verə bilsək, yaxşı dindarıq. Cavab verə bilməsək yox. Bu din bizim dünya həyatımızı, bizim ictimai münasibətlərimizi nə qədər islah eləyib, nə qədər islah eləyibsə o qədər imanımız artıqdır, kamildir. Nə qədər uğursuzluqlarımız, bədbəxtçiliklərimiz çoxdur, bir o qədər də dinimiz, imanımız zəifdir. Bunu iman zəifliyi ilə əlaqələndirək, başqa şeylərlə yox. İnşallah qismət olsa, sabah bu mövzunu Allahın köməli ilə davam elətdirərik. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm, əl-əəzzil əcəllil əkrəm və bil Hüseyni, ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi, verdiyin neymətləri əlimizdən alma. Bizi neymətlərin qədrini bilənlərdən, şükürünü yerinə yetirənlərdən qərar ver. İlahi, bizə bəxş elədiyin bu həyat neymətini dəyərləndirməyi bizə qismət elə. İzzətin xatirinə müsəlmanların izzətlərin əllərindən alma.
Hər kimin nə dərdi var, nə hacəti var bu məclisdə iştirak edənlərin ürəklərindən xəbərdarsan, nə hacətləri var, sən and verirəm bu ayın şəhidi Əli ibn Əbi Talib hörmətinə hamımızın hacətlərimizi rəva elə. İlahi, bizi bugün öz evindən əli boş, naümid yola salma. Kimlər ki bizdən dua xahiş ediblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. Ölümün, qəbrin, qiyamətin, cəhənnəmin əzabından bizi hifz elə. İlahi, oruclarımızı, ibadətlərimizi bizdən qəbul elə. İlahi, bu ayın hər gününün, hər saatinin, hər gecəsinin feyzindən bizi binəsib eləmə. İlahi, bizi bu ayın bağışlananlarından qərar ver. Ömrümüzün axırınacan bizə halal bir minnət ruzu mərhəmət elə. O möminlər ki, yaxından, uzaqdan hər gün zəhmət çəkib bu məclisləri öz iştirakları ilə abad eləyirlər, dünya və axirətlərin abad elə. İşğal altında olan Qarabağımızı azad eləməkdə bizə yardım elə. Bu torpaqların azadlığı uğrunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Bu torpaqların keşiyində dayanan səncərlərdə bu torpaqları qoruyan əsgər övladlarımızı ağla gələn, gəlməyən bəlalardan hifz elə. Dünyanın hər yerində Azərbaycanımızın bayrağını uca elə. Bu xalqa, bu millətə xidmət eləyənləri müvəffəq elə. Xəyanət eləyənləri zəlil elə. Ömrümüzün axırınacan bizə halal bir minnət ruzu mərhəmət elə. İlahi, bizi bundan artıq bir-birimizə mehriban elə. Bizi şeytan nəfsə əmmarə şərrindən hifz elə. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı və xoşnud elə. Və ağamızın zuhurun tez elə. Haqqı Muhammedin və alih və bil fatihə məs-salavat.